Raqanda ticarət və ya yaşayış obyektlərindən alınmış mallara görə əlavə dəyər vergisinin bir hissəsinin geri qaytarılması mümkündür. Bunun üçün videomu sona qədər izləyin və necə qeydiyyatdan keçmək olar, əldə etdiyiniz çəkləri necə sayta yerləşdirmək olar, bununla bağlı bütün suallara cavab tapacaxsınız. İlk öncə onu qeyd edək ki Əlavə dəyər vergisinin müəyyən hissəsinin qaytarılması zamanı 3 məqama diqqət yetirilməlidir. İlk növbədə istehlakçı, yəni alış-veriş edən və ya xidmətdən yararlanan tələb fiziki şəxs olmalıdır. İkincisi, satıcı və ya xidmət göstərən tələb mütləq əlavə dəyər vergisi ödəyicisi olmalıdır. Digər məqam isə satıcının yeni nəsillə kass aparatlarından istifadə etməsidir. Əlavə dəyər vergisinin Bir hissəsinin qaytarılması yalnız yeni nəsil kass aparatlarının tətbiq etdiyi obyektlərdə mümkündür. Əlavə dəyər vergisinin bir hissəsini geri almaq üçün vətəndaş nə etməlidir? Əlavə dəyər vergisinin bir hissəsini geri almaq üçün vətəndaşlar şəxsiyyət vəsiqəsinin fin nömrəsini, doğum tarixi və telefon nömrəsi vasitəsilə www. Etvelkiri.az portalında qeydiyyatdan keçməlidirlər. Qeydiyyat ünvanını videomda və açıqlamalarda da qeyd edəcəm. Bu zaman portalda həmin şəxs üçün elektron kabinet və burada virtual pul qabı yaradılır. İstehlakçı alınmış malların dəyərini nağd naxt və nağdsız qaydada ödəyə bilər. Nağd ödənişlər zamanı satıcı istehlakçıya onlayn nəzarət kassa aparatının çəkini təqdim etməlidir. Malların dəyəri nağdsız qaydada ödənildikdə isə pos terminal nəzarət kassa aparatı ilə inteqrasiya olunmadığıda istehlakçıya pos terminaldan çıxarış da verilməlidir. İstekləkçi nəzarət kassa aparatının çəkini aldığı tarixdən 90 gün ərzində 3w.edivgeri al.az portalına müraciət etməli və çək barədə məlumatları, yəni nka çəkinin 12 simvolu xal id-si elektron kabineti vasitəsilə sistemə daxil etməlidir. Həmçinin bir bank tətbiqinə malik olan və onun müvafiq qaydada yükləyən bütün istifadəçilər bu tətbiq vasitəsilə də çəkin üzərində olan QR -E kodu, çəkin sonunda yerləşdirilən sürətli məlumat kodudur. Onu oxudaraq ədəbini daha rahatlıqla geri qaytara bilərlər. Bir ka tətbiqi portalda qeydiyyatı almış telefon nömrəsinə yüklənməlidir. Bu zaman əlavə dəyər vergisinin geri qaytarılması ilə bağlı sorğu elektron kabinetdə avtomatik əks olunacaq. Bəs geri ödənilən vəsaitlər nə zaman qaytarılacaq? İstehlakçının sistemə daxil etdiyi nəzarət kassa aparatı çeki barədə məlumatlar Dövlət Vergi Xidmətinin məlumat bazasındakı məlumatlarla uyğunluğu yoxlanılır. Nəzarət kassa aparatı çekinin təsdiqləndiyi dərhal istehlakçının elektron kabinetində əks olunur. Çekin çap edildiyi tarixdən 30 gün sonra əlavə dəyər vergisinin məbləğinin nağdsız ödənişlər üzrə 15 faizi Nağd ödənişlərlə isə 10 faizi müvəkkil bank tərəfindən alıcının elektron kabineti açılarkən yaradılan virtual pul qabına yerləşdirilir. Məsələn, 100 manatlıq bir alış-veriş etmişsinizsə, nağdsız ödənişlər, yəni kartla ödəniş zamanı bunun 15 manatı, nağd ödənişlər zamanı isə 10 manatı sizə geri qaytarılacaq. İstifadəçilər toplanmış vəsait ilə kommunal, mobil, internet, TV gərmə və sığorta ödənişlərini həyata keçirə, həmçinin ölkə daxili bank kartlarına köçürmələr edə bilərlər. Layihənin maliyyə partnyoru olaraq Kapital Bank əlavə dəyər vergisinin geri qaytarılması ilə bağlı əməliyyatlar üzrə komissiya tətbiq etmir. Geri qaytarılan vəsait tam şəkildə virtual pul qabına mə daxil olunur sayt bank kartlarına köçürərək nağdlaşdırıldığı zaman müvafiq bankın tarif cədvəlinə uyğun istisnalar tətbiq edilə bilər. Qeyd edək ki, bu qaydalar supermarket və digər pərakəndə ticarət obyektləri, restoran və kafelərdən alınmış mallar, göstərilmiş xidmətlərə görə ödənilən əlavə dəyər vergisinin bir hissəsinin qaytarılması üçün tətbiq edilir. Yanacaq doldurma məntəqələrindən Nift və qaz məhsullarının alış zamanı ödənilən əlavə dəyər vergisi geri qaytarılır. Gəlin indi əlavə dəyər vergisi ilə bağlı ən çox verilən sualları nəzərdən keçirək. Əlavə dəyər vergisinin bir hissəsi hansı obyektlərdən alınmış mallara görə geri qaytarılır? Məsələn, supermarket və digər pərakəndə ticarət obyektləri, restoran və kafelərdən alınmış mallara Göstərilmiş xidmətlərə görə ödənilən əlavə dəyər vergisinin bir hissəsini geri almaq mümkündür. Bu zaman istehlakçı fiziki şəxs olmalı, əlavə dəyər vergisi ödəyicisi olan satıcı isə yeni nəsill kass aparatlarından istifadə etməlidir. Əlavə dəyər vergisini geri almaq üçün harada qeydiyyatdan keçməli? Bunu videonun əvvəlində qeyd etdim və bir daha da qeyd etdim ki, istehlakçı şəxsiyyətini təsdiq edən sənədin fərdi fin nömrəsini, doğum tarixi və mobil nömrəsini e-dvgeri.az portalında qeydiyyatdan keçirməlidir. Bu zaman portalda elektron kabinet yaradılır. Əlavə dəyər vergisinin bir hissəsini geri almaq üçün konkret hansı prosedurları yerinə yetirmək lazımdır? Bunun üçün istekləçi nəzarət kass aparatının çəkinə aldığı tarixdən 90 gün ərzində edvgeri-al.az portalına müraciət etməli və çək barədə məlumatları, yəni nka çəkinin 12 simvollu vixal id-sini elektron kabineti vasitəsilə sistemə daxil etməlidir. Bütün istifadəçilər bir kod tətbiqi vasitəsilə də çəkin üzərində olan qr kodu screen edərək ədivini daha rahat geri qaytara bilər. Əgər elektron kabinetə giriş şifrələrini unutmuşamsa, şifrələri necə bərpa etmək olar? Şifrənin bərpası imkanı vasitəsilə şəxsiyyətini təsdiq edən sənədin fin kodunu və qeydiyyatdan keçərkən istifadə etdiyiniz mobil nömrəni daxil edib, mobil nömrənizə göndəriləcək birdəfəlik şifrəni daxil etməklə yeni şifrə yarada bilərsiniz. Əlavə dəyər vergisinin bir hissəsi alıcıya hansı müddət ərzində və necə geri qaytarılır? Çekin çap edildiyi tarixdən 30 gün sonra əlavə dəyər vergisinin məbləği nağdsız ödənişlər üzrə 15, nağd ödənişlər üzrə isə 10 faiz alıcının elektron kabineti açılarkən yaradılan virtual pul qabına yerləşdirilir. Geri qaytarılmış əlavə dəyər vergisi məbləğindən necə istifadə edə bilərəm? İstifadəçi Virtual pul qabına toplanmış vəsait ilə kommunal, mobil internet, TV cərmə və sığorta ödənişləri, həmçinin ölkə daxilində bank kartlarına köçürmələr edə bilərlər.